iki dənə krutoy blogerdir. Gəliblər ziyaret eləməyə Bəhram əmisini, babasını. Onlara mən bu kitabı hədiyə elədim. Bakı, sabun, xeyir. Bəhram əmi ilə görüşməyimizə peşman oluruq da. Kitab, bayraq, hər şey verir. Bir dənə qalıb yemək verməsin. Onu da versəydi, pso, yemək yiyib gedərdi evə, daha restorana getməzdi. Getdi Bəhram əmi yanında stəkanı qırıldı. Əlim verdi, sundu. Ziyaret edin. Görürsünüz, dağılırlar, şükürlər. Oy da! Bunu sənə hədiyə edirəm. Arkadaşlar, dur bura. Onu da sənə hədiyə edirəm. Çox sağ ol, Bəhram əmi, çox sağ ol.